Gəncədə balaca rəssam Fantina Əliyevanın ilk fərdi sərgisi keçirilib. Sərgidə 25 əl işi nümayiş olunub. 10 yaşlı Fantina öz düşüncələrini çatdırmaqda akvarel və yağlı boyadan istifadə edib. Əsərlərini rəngkarlıq və qrafika janrlarında ərsiyə gətirib. Mən 7 yaşından qəşəng çəkirəm, amma 9 yaşından lap da qəşəng çəkməyə başladım. Akvarel ilə daha da gözəl, qəşəng çəkməyə başladım. Mən çox sevindim ki, mən bu birinci mənim sərgimdir. Mən arzu edirəm ki, bir dəfə də belə sərgi olsun.